Salam əhmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində belə bir gözəli ki, mərtəbəli, 5 otağlı bir həyət evi satışa çıxarılıb. Evin tikilişi, yəni yüksək səviyyədə aparılıb. Gördüyünüz kimi belə bir həyəti var. Həyətində dekor işlənmələri olunub. Yəni bu ev tərmətli izləyicilərimiz, bu ev yəni heç bir əmlak saytında qoyulmayan qiymətlə, yəni təkcə bizdə bu qiymətə satışa çıxarılır. Gördüyünüz kimi Evim belə bir, -bir xarici görünüşü var. Hər tərəfi, yəni cüt daşdır, mətbəx arası manayt betondur. Yəni bizim kanalda eşitmək qiymətlər yoxdur. Sahibindən birbaşa satışa çıxarılmış qiymətlərlə alıcılarımıza təklif olunur. Baxın belə bir, bir həyətində manqal nisi var. Yəni evdə son təmir ay tamamlanmışdı, ayı qalır. Baxın arxa tərəfində də belə bir, bir geniş sahəsi var. İndi isə keçib evin çinəciyini daha yaxından tanış edəcəm. O ümumilikdə 3 sot torpaq sahəsində inşa olunub. 5 otaqlıdır və irəliyən dəqiqələrdə evin otaqları ilə sizi tam yaxından tanış edəcəm. Bura evin ikinci mərtəbəsinə qalxan pilləkandır. Gördüyünüz kimi səliqəli və xüsusi üzəgünən iğrilmiş bir plakanlardır. 1-ci mərtəbədə olan dəhlizdəyik. Gördüyünüz kimi bir geniş dəhlizi var. İlk olaraq bir bir qonaq otağını təqdim edirəm. Yəni evdə elektrik enerjisi olmadığından, yəni baxın tavanda gizli şevlar qoyulub. Yəni onların işıq effektini sizə təqdim edə bilmirik. Baxın, belə bir divan dəst yığılıb, kombi aparatı və istilik batareykaları qoyulub. Hazır bir evdir. Yəni təkcə mətbəx mebelini alıb köçüb tam rahatlıqla yaşamaq mümkündür. Belə bir, bir birinci mərtəbədə ola növbəti bir otaq olur. Gördüyünüz kimi. Burada belə bir mətbəxi var. Gördüyünüz kimi mətbəx ən yəni, kifayət qədər geniş ölçülərdədir. burada 1-ci mərtəbəsində olan sanitariya qovşağıdır. Görünürsünüz, yəni bu ev fərqli bir evdir. Bütün keçsuallarda qoyulub. Tam hazır şəkildə alçıya təhvil veriləcək. Məktəb arası manayt betondur. İndi isə vin 2-ci mərtəbəsində olan bərizindəyik. Hicoraq ikinci mərtəbədə olan birinci bir yataq otağını da təqdim edirəm. Bura ikinci mərtəbədə olan növbəti bir yataq otağıdır. Baxın, istilik batareykaları qoyulub. Məhsulun qəsəbəsində mərkəzi bir yerlədir. Bura isə 3-cü yer təsadüdü. Və 2-ci mərtəbədə də hamam otağı var. Gördüyünüz sümək cisı var yığılıb. Və burada da banə çıxış var. Aha biri bir, -bir həyəti var. Demək, izləyicilərimiz, videomuzu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Abunə olun ki, satsa çıxan ilk yeni evlərlə siz tanış olasınız. Diqqətinizə görə təşəkkürlər.